Bizim bilirsiniz, işğal dövründə təbii olaraq xarici siyasətimizin böyük hissəsi bu istiqamətə yönəlirdi. İndi isə tarixi zəfərimizdən sonra xarici siyasətimizdə biz daha sərbəstik. Və bir neçə kəlmə bu münasibətlə demək istərdim. Müstəqil, prinsipial xarici siyasət bizim əsas istiqamətimizdir. Heç kimə qarşı biz heç vaxt heç bir iş görməmişdik, heç kimin işinə qarışmamışdıq, amma bizim işimizə qarışmaq istəyənlərə də hər dəfə dərs vermişik ki, bunu etməsinlər. Belə cəhdlər var, olacaq, düzdür, onların heç bir əhəmiyyəti yoxdur. Ancaq bizim xarici siyasət istiqamətində bu faktor təbii olaraq həmişə nəzərə alınacaq. Bizimlə ikitərəfli formatda, qarşılıqlı hörmət əsasında kim əməkdaşlıq eləmək istəyirsə, biz iki qat əməkdaşlıq edəcəyik. Amma əgər kimsə hesab edir ki, bizə gəlib nəsə diktə edəcək, yaxud da ki, bizi əsasız olaraq ittiham edəcək, ya da ki, hansısa vasitələrlə bizi qaralayacaq və sanki heç nə olmamış kimi bu ölkələrlə biz dostluq edəcək, bu səhv təsəvvürdür. Bu olmayacaq. Azərbaycan çoxdan özünü ləyaqətli və qürurlu dövlət kimi təsdiqləyib. Xüsusilə tarixi zəfərimizdən sonra bizim beynəlxalq nüfuzumuz bir neçə dəfə artıb. Beynəlxalq mövqelərimiz möhkəmlənib. Beynəlxalq ictimaiyyət bizimlədir. Çünki bəzi qərb ölkələri hesab edirlər ki, beynəlxalq ictimaiyyət ancaq onlardır və onların əli altında olan o. Demək istəmirəm, yəni. Asılı dövlətlər. Yox, beynəlxalq ictimaiyyət bütün dünya ölkələridir. Və bu dünya ölkələri bizə yekdilliklə səs verib. COP29-un Azərbaycanda keçirilməsi yekdilliklə 200-ə yaxın ölkə tərəfindən qəbul edilmiş qərardır. Və bizim beynəlxalq nüfuzumuzu, hörmətimizi göstərən vacib faktordur. Bundan sonra da xarici siyasətdə heç bir geriyə addım olmayacaq. Dostlarımızın sayı artır. Bütün qitələrdə biz indi bu İkinci Qarabağ müharibəsindən və suverenliyimizi bərpa edəndən sonra daha fəal xarici siyasət aparacağıq. Vaxtı ilə mövcud olmadığımız bölgələrlə indi çox ciddi təmaslar qurulur. Həm sərmayə qoyuluşu layihələri nəzərdən keçirilir. Eyni zamanda müxtəlif sahələrdə əməkdaşlıq üçün yeni imkanlar yaranır. Təbii olaraq ənənəvi tərəfdaşlarımızla, dostlarımızla münasibətlərimiz yerindədir və daha da inkişaf edir və edəcək.